Salam, hər vaxtınız xeyir. Kamran Mahmudovun təqdimatında Aktual Verilişinin növbəti buraxılışı efirdədir. Aktual Verilişinin bugünkü mövzusu sivil toplum platformasıdır. Fevralın 10-da bir sıra tanınmış vətəndaş cəmiyyətinin üzvləri, vəkillər, jurnalistlər sivil toplum platformasında birləşdiklərini elan ediblər. Elə bugün də bu barədə danışacağıq. Qonağımız sivil toplum platformasının sözçüsü Akif Qurbanovdur. Akif bəy, xoş gəlmisiniz studiyamıza. Təşəkkür edirəm, çox sağ olun. Elə ilk olaraq məqsədinizi açıqlayın. Məqsəd nədir? Sivil toplum platforması olaraq. İlk öncə onu deyim ki, yəni mən sivil toplum platformasının daimi sözçüsü deyiləm. Sadəcə olaraq ilkin yəni qərar qəbul olundu ki, mən və Ələsgər Məmmədli yaranma səbəbləri ilə bağlı suallara aydınlıq gətirmək üçün təşkilat adından söz deyək. Amma strukturlar olaraq sonra fəaliyyət ərzində hansı strukturlarda kimlər təmsil olunur, o ictimaiyyətə məlumat veriləcəkdir. Sivil toplum platformasının yaranma səbəbi əslində ölkənin real vəziyyətinin göstəricisi olaraq meydana çıxmışdır. Yəni, biz cəmiyyət olaraq uzun zamandır ayrı-ayrı sahələr üzrə problemlər yaşamışıq. İstər siyasi olsun, istər sosial, istər iqtisadi, istər hüquqi sahələrdə. Amma son dövrlər, xüsusən son 2 il ərzində siyasi problemlərin dərinləşməsi və bunun nəticəsində də eyni zamanda ictimai problemlərin dərinləşməsi getdikcə daha da geniş vüsət almağa başladı və xüsusi olaraq da son bir ildə iqtisadi çətinliklərin bunu üstləməsi və bu da eyni zamanda sosial böhrana gətirib çıxartma astanasında bizi üz-üzə qoyması. Hesab etdik ki, ölkənin son dövrlərdəki vəziyyəti, yəni sosial, siyasi, iqtisadi böhrənin getdikcə cəmiyyəti ciddi problemlə üz-üzə qoyacaq bir vəziyyətə bizi gətirib çıxardıb. Belə vəziyyətdə biz, yəni ölkənin, cəmiyyətin problemlərini düşünən, bugünə qədər ayrı-ayrı və fərdi qaydada fəaliyyət göstərən və yaxud da ki, öz təmsil etdiyi təşkilat olaraq fəaliyyət göstərən şəxslər, şəxslərin səyləri birləşdirilsin və cəmiyyətə həm mesaj verilsin, aydın mesaj verilsin, problemlərin mahiyyəti açıq ifadə olunsun və çıxış yolları da açıq göstərilsin. Və bir növü həm də cəmiyyətlə dialoqda olmaqla cəmiyyətin problemlərini açıq surətdə qabartmaqla və cəmiyyətin səylərini birləşdirməklə bir cəmiyyətin mənəvi səsi, yəni ingiliscə moral voice deyilən, belə bir rol almaq düşündük və hesab etdik ki, bu bir sosial sifarişdir və artıq biz elə bir mərhələyə gəlib çıxmışıq ki, cəmiyyətin səylərini və mövqələrini həm birləşdirib istər Azərbaycana, istər dünyaya ifadə etməliyik. Həmçinin də düşünən beyinlər öz düşüncə və fikirlərini, çıxış yollarını cəmiyyətə göstərməlidir ki, cəmiyyət problemlərdən çıxış yolunu aydın görə bilsin. Sivil toplum platforması bir siyasi təşkilatdırmı? Və yaxud da ki, hansısa bir siyasi təşkilatın görəcəyi işləri boynuna götürmək iddiasındadırmı? Yox, əslində, sivil toplum platforması biz yaradarkən və öz manifestimizdə də əslində verilən mesajlarda çox aydın görsənir ki, biz nə istəyirik və nəyin mesajlarını veririk. Biz əslində bəlli çərçivəmizi müəyyənləşdirmiş bir insanların birliyidir bu platformada. Platformanın özü mahiyyət etibarilə bir müzakirə məkanıdır, bir düşüncələrin, fikirlərin ifadə məkanıdır və çıxış yollarının göstəriləcəyi bir, qeyd etdiyim ki, müzakirə məkanıdır. Və biz düşünürük ki, bizim çərçivəmiz və yanaşmamız istər siyasi partiyalarla, istərsə də hökumətə münasibətdə bəlli bir məsafəsi olan bir qurumdur. Və bizim üçün müəyyən hər halda, belə ifadə etsəm daha doğru, bir ilkin olaraq müəyyənləşmiş bir qırmızı çizgilər var. Və təbii ki, bu hələ yeni bir yaranmış təşkilatdır və biz bu məsələləri bütövlükdə çözmək üçün, yerinə oturtmaq üçün müəyyən bir bəlli bir məsafə qət etməliyik, müəyyənli bir zaman gərəkir ki, hər kəs iştirakçılar bu ilkin fikirləri və düşüncələri və mövqeyləri birmənə olaraq fəaliyyətində yerinə otuzdura bilsin. İlkin mənim düşüncəmdə və ümumiyyətlə, ümumi səslənən fikirlər ondan ibarətdir ki, əslində burada təmsil olunanlar fərdi qaydada
öz sahələrində, öz peşə və yəni fəaliyyət sahələrində mövqelərini ifadə edən və çıxış yolları göstərən, müxtəlif fikirlərini səsləndirən ictimai şəxslərdir. Amma burada olan eyni zamanda siyasi kimliyi olan şəxslər də var. Və onlarla bağlı mən sizə ayrıca sual verəcəkdim. Bəli, yaxşı gözünüz gəldi. Buyurun. Və bu insanların bir araya gəlməsinin əsas şərtləri ondan ibarət olmuşdur ki, birinci növbədə bu şəxslər problemlərə münasibətdə, ictimai maraqlara münasibətdə onun siyasi kimliyi ilə və yaxud da ki, hökumətlə münasibətləri arasında bəlli bir cizgisi və məsafəsi olan şəxslərdir. Yəni, baxmayaraq ki, kimsənin siyasi kimliyi var, amma ictimai problemlərə münasibətdə mövqeyi cəmiyyətin maraqlarından doğan mövqe ilə çıxış edirlər və siyasi kimliklərini cəmiyyətin maraqlarından önə çəkən şəxslər deyil. Bir növdə, belə deyək, siyasi liderliyi üzərində məsuliyyət olan şəxslər də deyil. Yəni, baxmayaraq ki, ola bilsin, yəni, mövcud olanlar da var və ya bundan sonraki qoşulacaq şəxslərdə də bu siyasi kimliklər ola bilər. Amma biz çalışmışıq ki, o şəxslərlə bir araya gələ bilək ki, onların ictimai mövqeyləri siyasi kimliklərindən öndədir. Bu məsələnin birinci tərəfi. Belə olduğu təqdirdə, baxmayaraq hətta siyasi kimliyi olan şəxslərin olmasına, orada təmsil olunmasına baxmayaraq, həmin qurumu həmin hansısa bir siyasi partiyaya bağlamaq mümkün deyil. İkinci bir baxımdan vacib çizgilərdən biri ondan ibarətdir ki, orada o şəxslər təmsil olunur ki, o şəxslərin problemlərə münasibəti və baxışı eyni zamanda bu prosesdə əsas həll edici rol oynaya biləcək imkana sahib hökumətlə bəlli bir məsafəsi var. Yəni, mövqə baxımından bəlli bir məsafəsi var. Yəni, demək istədiyim nədir burada? Yəni, o şəxslər bugünə qədər baş verən problemlərə baxmayaraq, yəni bilirsiniz ki, son dövrlər istər siyasi partilara, istərsə də ictimai qurumlara və xüsusən də vətəndaş cəmiyyətinə, həmçinin də ayrı-ayrılıqda media və insan haqları müdafiəçilərinə və vəkillərə çox ciddi istər siyasi baxımından, istər digər hüquq mühafizə orqanlarının yanaşması baxımından ciddi məhdudiyyətlər və ya baskılar yaradılmışdır. Bu vəziyyətdə, bu ağır şəraitdə hətta həbslərin olmasına baxmayaraq və yaxud da ki, bank hesablarının dondurulmasına baxmayaraq bizim dəyərli dostlarımız cəmiyyətdə öz mövqeyini açıq ifadə etməkdən çəkinməmişdir və öz haqlı bildiyi mövqeyi və düşüncələrini daima paylaşmışdır. Yəni, bu deməkdir ki, bu düşüncələr və paylaşımlar, bu davranışlar hökumətin yaratdığı nəzarət mexanizminə uyğun gəlmir və bu bir bəlli bir məsafə yaradır. Belə şəraitdə bu şəxslərin orada təmsil olunması, yəni o nəticə gətirib çıxardır ki, bu qurum nə hökumətlə münasibətlərdə hər hansı bir bağın yaratması, demək olar ki, etimad qazanacaq bir fikir olmayacaq, nə də hansısa bir siyasi partiya bağlamaq baxımından fikir olmayacaq. Çünki həm dediyim kimi, o şəxslərin ictimai fəaliyyəti və kimliyi siyasi kimliklərindən belə öndədir, baxmayaraq ki, hansıların siyasi kimlikləri var. Eyni zamanda orada çox adamın da siyasi kimliyi də yoxdur. Bu şərt də önəmlidir. Digər baxımından da hətta siyasi kimlikləri olanlar belə müxtəlif siyasi partiyalarda üzvlükləri var. Yəni, belə şərtlər bizə inanmağa və eyni zamanda onların cəmiyyətdəki açıq və şəffaf fəaliyyəti o qənaətə gəlməyə inamla yanaşmamızı ifadə edir ki, bizi hər hansı bir quruma, partiyaya və hər hansı bir hökumətlə bağlantı yaratmağa cəhdlər sadəcə əbəs yanaşmadan başqa bir şey olmayacaq. Siyasətlə məşğul olmayacaqsınız. Belə anladım. Yox, bizim əslində hədəfimiz cəmiyyətin problemlərini qabartmaqdır və cəmiyyətdə səyləri birləşdirməkdir. Yəni, bizim mövzulara çox aydın mövzular olacaq bizim üçün və aydın mövzulara uyğun münasibətimiz olacaq. Bu günə qədər qeyd etdiyim ki, ayrı-ayrı şəxslərin fəaliyyəti olub. Əslində, bizim həm də bir məqsədimiz ondan ibarətdir. Bu ayrı-ayrı şəxslərin fəaliyyətini birləşdirərək ümumi cəmiyyətin bir düşünənləri, aydınları, problemlərə baxışda mövqeylərini açıq qoyan insanların, öndə gedən şəxsiyyətlərin, bir mənəvi səslərin birgə mövqeyinin ifadəsidir. Burada təbii ki, bizim mövqeydə siyasi partiyaların üzərinə qoyan çağırışlarımız da olacaq, yəni onların üzərinə düşən məsuliyyət çağırışımız da olacaq
hökumətin üzərinə düşən məsuliyyət çağırışımız da olacaq. Biz ümumiyyətlə problemlərə münasibətimizi çox aydın ifadə edəcəyik və çox çıxış yollarında çox aydın göstərəcəyik. Burada siyasi partiyanın üzərinə düşən də vəzifə olacaq, vətəndaşların üzərinə düşən vəzifələr də ola biləcək, biznes strukturunun üzərinə düşən də vəzifələr ola biləcək, hökumətin üzərinə düşən vəzifə olacaq. Qısa olaraq, net olaraq ifadə etsəm, bir növ bizim hədəfimiz həm də bir ictimai nəzarət funksiyasını daşımaqla bir üst qurum, yəni siyasi partiyaların üzərində əstağfurullah, yəni bizim nəyəsə diktə etmək və kiməsə yol göstərmək niyyətimiz yoxdur. Sadəcə olaraq, ictimaiyyətin nümayəndə olaraq, ictimai fikrin müsbət istiqamətdə yönləndirilməsi çərçivəsində biz mövqeyimizi o cür ifadə etmək istəyirik ki, siyasi partiyalar da bizim fikirlərimizdən yararlansın, hökumət də bizim fikirlərimizdən yararlansın, əgər belə bir istək və niyyət varsa. Son vaxtlar yaranan vəziyyətlə əlaqədar, yəni ölkənin böhranda olduğunu deyənlər çoxalıb və eyni zamanda bu vəziyyətlə bağlı bir xeyli canlanma var. Özünüz də yəqin ki, bunu müşahidə edirsiniz. Böhran masaları keçirilir və yaxud da ki, bir neçə partiya birləşib anti-böhran koalisiyası yaradır və digərləri mühazirələr və belə deyək, bu böhrandan çıxış yolları kimi belə tədbirlər keçirirlər. Sizin görəcəyiniz iş onların görəcəyi işlərdən fərqlənəcəkmi və yaxud hansı formada fərqlənəcək? Biz əslində manifestimizdə diqqət yetirirsəniz, orada bir ana xətt keçir. Ana xətt ondan ibarətdir ki, biz hesab edirik ki, bizim nə qədər də problemlərlə üzləşməyimizə baxmayaraq, problemlərimizin nə qədər də dərin olmasına baxmayaraq, biz hesab edirik ki, potensialımız və imkanlarımız məhdud deyil. Çünki biz Şərqdə ilk demokratik respublika yaratmış bir toplumun üzvləriyik, onların varisləriyik və hesab edirik ki, indiki potensialımız da istər iqtisadi baxımdan, istər maddi resursları baxımdan, istər mənəvi resursları baxımdan, xüsusi olaraq da insan resursları baxımdan, intellektual potensial baxımdan bizim imkanlarımız kifayə qədərdir ki, bu mərhələni saf sürük edərək daha doğru istiqamətdə və az itki ilə çıxmaq imkanlarımız var. Və həm də əslində bizim yaranmamızda və əsas mesajımızın ana xəttə ondan ibarətdir ki, cəmiyyətə pozitiv mesaj vermək istəyirik ki, biz bu problemlərdən çıxış üçün geniş imkanlarımız var. Yəni, bizim üçün hər şey bitmiş deyil. Sadəcə olaraq, bu problemlərdən çıxış üçün ilk öncə biz səylərimizi birləşdirməliyik və cəmiyyətin aparıcı kəsimi hədəf və məqsədlərində əsas olaraq cəmiyyətin maraqlarını düşünməlidir. Və bu çərçivədə hökumətin də siyasi partilərində üzərinə düşən məsuliyyət var. Yəni, bizim bu ana mesajımız var. Bu ana mesaj çərçivəsində sizin də sualınıza konkret olaraq gəlsək, hesab edirəm ki, təbii, problemlər dərinləşdikcə siyasi partiyalar da hər halda məsuliyyətlərini anlayırlar, ictimai şəxslər də məsuliyyətlərini anlayırlar. Hökumət də nə qədər etiraf etməsə də hökumətin üzvləri, amma real problemlər üzvə qaldığının da açıq mesajlarını bu və ya digər formada vermək məcburiyyətində qalırlar. Belə vəziyyətdə təbii ki, istər-istəməz aktivlik də yaranır. Yəni, problemi dərinləşdikcə insanlar da problemə reaksiyası adekvat olaraq fəallaşmağa başlayır. Yəni, o ətalət dövrü bitməyə başlayır. Çünki bugünə qədər olan yanaşmada stabillik və çoxlu neft pullarının gətdiyi gəlirlər, belə deyək, cəmiyyətdə stabilliyə istinad edərək daha çox hər kəsin gündəlik güzaranınla keçinməyə vadir etmişdir və bu bir növü cəmiyyətdə bir loyallıq təmin etməklə bir növü də həm də bir cəmiyyətin inkişafı baxımından ciddi bir ətalət yaratmışdır. Ancaq bu problemdən artıq dərinləşməsi istər-istəməz cəmiyyətdə adekvat olaraq aktivliyə səbəb olur. O baxımdan da qeyd etdiyiniz kimi ayrı-ayr qurumların fəaliyyəti və ya fəaliyyətlərinin aktivləşdirilməsi, yeni strukturların yaradılması hesab etmirik ki, bizim fəaliyyətimizə hər hansı əngəldir və yaxud da ki, bizim fəaliyyətimiz onların fəaliyyətlərinin alternatividir. Biz əslində, təbii belə bir sual da onda praktik olaraq çıxır meydana ki, əgər doğrudan da təşkilatlar ayrı-ayrı fəaliyyətləri göstərirlərsə, yeni bir qurumun yaranmasına nə ehtiyac var? Biz hesab edirik ki, bizim manifestimizdə də göstərildiyi kimi, fəaliyyət və mesajlarımız o istiqamətə hədəflənib ki, o cəmiyyətdə bir boşluq var. Yəni, onun bir boşluğu var və bu istiqamətləri üzərinə götürən məsuliyyət olaraq və bunu daşıyacağının mesajını verən bir qurumlar yoxdur.
Hər kəs konkret mövzu ətrafında aktivlik göstərməyə çalışır. Yəni siyasi partiyalar öz mövzuları ətrafında, ekspertlər öz mövzu, yəni konkret mövzular ətrafında fəaliyyət göstərməyə çalışır və yaxud da siyasi partiyalar siyasi hakimiyyət dəyişikliyi istiqamətində öz mövqelərini ifadə edirlər. Bizim nə siyasi iddialarımız var, nə də ayrı-ayrı fərdi fəaliyyətləri belə təkrarlamaq və ya ona alternativlər üretmək fikrimiz var. Bizim düşüncəmizə görə cəmiyyətdə toplumun bütövlükdə fikirlərini ifadə edəcək, onun bütövlükdə səsini ifadə edəcək və bütün tərəflərə bərabər məsafədə dayanacaq bir növü də mənəvi səsi ifadə edəcək bir qurumun, belə bir strukturun, belə bir fəaliyyətin olduğunu görmədiyimizə görə cəmiyyətdə bu məsuliyyəti üstlənmişik və hesab edirik ki, mövcud tərkibimizlə, mövcud tərkibimizdə olan potensial, çünki orada ayrı-ayrı peşə fəaliyyəti üzrə ölkənin tanınmış simaları birləşiblər və demək olar ki, bugünkü gündə hər bir fərdin kimliyini biz müzakirə etsək, öz mövzuları üzrə cəmiyyətin demək olar ki, əsas simalarıdır. Cəmiyyətin istinad nöqtəsidir, cəmiyyətin etimad nöqtəsidir, cəmiyyətin bir mənəvi səsi olaraq duya biləcəyi və onun düşüncələrinin cəmiyyətdə bir rahatlıq yarada biləcəyi və ya bir çıxış yolu yarada biləcəyi insanlardır. Yəni, təbii ki, düşünmürük ki, yəni bu çərçivə məhdudlaşmalıdır. Təbii ki, bizdən kənarda da bu potensiala sahib kifayət qədər insanlar var və bu insanları biz çalışacaq, yəni bəlli bir razılaşmamızla, bəlli bir uzlaşma şərtlərimizlə bir araya gətirərək onların da potensialını istifadə edə bilək. Mən hansı işləri görəcəksiniz sualının üstündə bir daha qayıtmaq istəyirəm. Yəni, hansı formada işləri görəcəksiniz? Mənəvi səs olaraq nə edəcəksiniz? Ancaq bəyanatlarla, belə deyək, yol xəritələri ilə bir və yaxud da tədbirlərlə öz mesajınızı bu formada mı çatdıracaqsınız, yoxsa başqa alternativləriniz var? Əslində, təbii ki, fikirlər müxtəlifdir və bizim yekun bir qərarımız və fəaliyyət proqramımız yoxdur deyə ki, mən sizə onu açıq konkret səsləndirim. Mən sadəcə olaraq ilkin öz şəxsi düşüncələrimi ifadə edə bilərəm və yaxud da ki, müxtəlif təkliflərdə səslənən düşüncələri ifadə edə bilərəm. Çünki bunu bizdən bugünkü gündə gözləmək də biraz belə deyək, çox tələskənlik olardı. O baxımdan ki, biz... Amma iddia var ortalıqda. Təbii, iddia var ortalıqda və biz bir müəyyən bir zaman keçməliyik və əslində bunun müzakirələri başlayıb. Yəni, çünki təşkilatın yaranmasının çox qısa bir zamanı var və biz demək olar ki, bir neçə dəfə toplaşmışıq və ilkin öncə ilk toplanışan anlarda biz əvvəlcə öz fikirlərimizi bildiririk ki, biz niyə bir arada olmalıyıq, bizi bir arada edən səbəblər şərtləri nədən ibarətdir? Bu, aydın göstərilməlidir. Yəni, biz bu uzlaşmanı sağlamışıq və birləşdiyimizin və cəmiyyətə əsas mesajımızın bəyanını ifadə etmişik. Və bundan sonra artıq gündəmizdə olan məsələlər təbii ki, qurumun məqsəd və vəzifələri istiqamətində və əsas mesajları, verdiyi mesajlar istiqamətində hansı fəaliyyəti ortalığa qoyacaq? Artıq onun müzakirələri başlayıb təşkilatda. Və bu müzakirələrin gedişi və müzakirələrin sonuçları ilə bağlı, fəaliyyət proqramı ilə bağlı biz cəmiyyətə konkret açıqlamalar, konkret mesajlarımızı yəqin ki, bu yaxınlarda vermiş olacaq. Sadəcə olaraq, ilkin olaraq düşüncəmdə ondan ibarətdir ki, məqsəd və vəzifələrimizin həyata keçirilməsi istiqamətində biz düşünürük ki, fəaliyyət istiqamətlərində müxtəlif cür ola bilər. Mən şəxsi fikrim odur ki, bu müxtəlif cəmiyyətin aktual mövzuları ki var, aktual problemləri var ki, burada həm vəziyyətin düzgün təsbit edilməsi, eyni zamanda da ondan çıxış yollarının nədən ibarət olmasını göstərmək üçün konkret müzakirə masaları təşkil etmək. Düzdür, ölkədə bu müzakirə masalarının təşkil edilməsi ilə bağlı da, şəraitlə bağlı da suallar yanacaq ki, bunu necə təşkil edəcək? Siz biz bilirik ki, bəli, bu istiqamətdə də kifayət qədər çətinliklər var. Biz sadəcə olaraq arzu və istəyimizi də ilk öncə bəyan etmək istəyirəm ki, bu müzakirələrin təşkilində kimsə nə qısqancılıqla yanaşmalıdır, nə də bunun qarşısını alınması istiqamətində düşüncələrə qapılmamalıdır, xüsusən hökumət təmsilçiləri. Çünki bu məsələlər bizim siyasi kimliyimizə və siyasi iddiamıza bağlı olan məsələlər deyil və qeyd etdiyim kimi bizim bir siyasi iddiamız da yoxdur.
Sadəcə olaraq, ölkənin aktual problemləri ki, var ki, vacib həlli olan problemlər, o problemlərin təhlili və çıxış yollarını göstərməli üçün bir müzakirə masaları təşkil etmək istəyirik. Və bu, mən düşünmürəm ki, bu müzakirə masaları təkcə bizim üzvlərimiz arasında olmaqla məhdudlaşacaq. Bu, yəqin ki, kənar potensial insanların da ora təşkilat üzvü olmadan belə müzakirənin bir tərkib hissəsi kimi dəvət etmək mümkün olar. Eyni zamanda bu ictimaiyyətin, medianın yəni izləyə biləcəyi açıq müzakirəndə təşkil kimi mümkün olan məsələlərdir. Amma qeyd etdiyim ki, bu hələ müzakirə mərhələsindədir. Hələ bu müzakirələrə biz yeni başlamışıq. Amma hesab edirəm ki, biz bu müzakirələri yaxın müddətdə yekunlaşdırıb, konkret fəaliyyət istiqamətində biz addımlarımızı ata biləcəyik. Qeyd etdiyim kimi, yəni, müzakirə məsələlərinin təşkili, çıxış yollarının göstərilməsi və həmçinin də digər fəaliyyət istiqamətləri aydın şəkildə yaxın zamanda müəyyənləşdiriləcək. İndi bir çox insanlar, bizə baxan insanlarda bir sual doğuracaq ki, müzakirələr və çıxış yollarını göstərmək nə ilə nəticələnəcək? Bir nəticə ortaya qoya biləcəksinizmi? Bax, bu sual indi onları yəqin ki, düşündürəcək. Bu sualı istəyərdim. Açıqlama verəsiz. Yo, təbii ki, bu suallar var və ölkənin zaten bu mövzular həll olmuş olsaydı bizim yaranmağımıza da səbəb olmazdı və yəni heç bir əsas da olmazdı ki, biz belə bir strukturu və belə bir insanları bir araya gətirmiş olaq. Ölkədə doğrudan da problemlər çox dərindir qeyd etdiyim kimi və bu problemlərin çıxış yollarını da biz birgə aramalıyıq. Qeyd etdiyim müzakirə masalları fəaliyyət istiqamətlərindən biridir. Konkret bu müzakirə masalarının təşkili və çıxış yollarının göstərilməsi məsələni dəyişməyəcəkmi, həll edəcəkmi ifadəsini, yəni sualı aktualdır təbii ki bizim üçün. Amma hesab edirik ki, cəmiyyətdə əslində problemlərdən getdikcə dərinləşməsi, hökumətin ciddi cəhdlə problemlərin həlli istiqamətində addım atmaması, yəni belə bir addımın göstərməməsi və yaxud da belə ifadə edək, ən azından cəmiyyətdə belə bir planların, yəni cəmiyyətə belə inamlı mesajın verilmədiyi ortalıqdadır ki, hökumətin bəlli bir böhran planı proqramı var və hökumətin aydın böhrandan çıxış üçün düşüncələri var. Hətta bəlkə də var. Mənim şəxsi qənaətimdir ki, belə bir plan yoxdur. Amma hətta fərz etsək ki, var. Amma mövcud vəziyyət ondan ibarətdir ki, hökumət bu inamı yarada bilməyib. Və son dövrlər atdığı addımlar, yəni bir sərəncam verir, bir neçə gündən sonra sərəncamı geri dəyişir. Bir qərar verir, o qərarı dəyişir. Bir addım atır, o addımı dəyişir. İslahat gözlənilir və yaxud da ki, hansısa bir islahat istiqamətində sərəncamlar və ya kadr dəyişikləri cəmiyyətdə bir gözlənti yaranır. Əksinə, bu kadr dəyişikləri sanki icrası həyata keçirilir. Amma o şəkildə və o formada icrası həyata keçirilir ki, gözləntilər alt-üst edir. Və davamlı bu cür addımların mesajı sonda o qənaətə gəlməyə əsas verir ki, hökumətin islahat aparmaq və yaxud da problemlərdən çıxış yolunu aydın göstərən proqramın olmadığı yoxdur ortalıqda. Və bu nəticələr onu ifadə edir ki, bəlkə hökumət heç problemlərdən çıxış üçün belə bir istəyi də, belə bir məqsədi və hədəfi də yoxdur. Yəni, bu şərtlər altında, belə bir vəziyyətdə, təbii ki, demək ki, biz məsələlərdən, yəni bu şərtlər bizi vadar edir ki, mövzunu müzakirə edək və cəmiyyətə inam aşılayaq. Yəni, bu vəziyyətin davam etməsi, problemlə üz-üzə qalmağın davam etməsi. Əksinə, getdikcə toplumda gərginliyi artırır, ümidsizliyi dərinləşdirir və sanki bu problemlərdən çıxış yolunun həlli demək olar ki, mümkünsüz bir hala gəlir və biraz da belə bir vəziyyətdə, pesimizm vəziyyətdə toplumun üzvləri mövzunu özündən kənarda axtarmağa başlayır. Haradansa bir çıxış yolu təşkil edəcək insanlarda və ya kənardakı qüvvələrdə görməyə başlayır. Biz hesab edirik ki, toplumun inamı özünə qayıtmalıdır. Toplum anlamalıdır ki, problemin mahiyyəti nədir? Əslində, həm də bəlli bir aparılan təbliğatlarda, mesajlarda problemin mahiyyəti də gizlədilir. Yəni, insanlar sanki kütləvi informasiya vasitələrində, xüsusən nəzarətdə olan televiziyara baxaraq, ölkədə hər bir vəziyyətin bir güllü gülostan çərçivəsində olduğunu, dünyada problem var,
Dünyada iqtisadi böhran var, bizim ölkədə belə bir problem yoxdur və biz tamamilə başqa bir qalaktikada yaşayırıq. Belə bir vəziyyət yaradılır, amma insanlar da gündən hər gün öz şəxsi həyatlarında bu problemlərin dərinləşməsini hiss edir. Belə vəziyyətdə problemlərin dərinləşməsi və bu tərs mütənasiblik insanlarda bir ciddi pesimizm yaradır. Biz də bildik ki, toplum düşünməlidir ki, problemin mahiyyəti nədir, bu ona çatmalıdır. Eyni zamanda bu siyasi partiyalara da çatmalıdır, ictimai qüvvələrə də, digər ictimai qurumlara da çatmalıdır. Hökumət də bu vəziyyəti görməlidir ki, təkcə siyasi partiyalar və ya ona müxalif olan kimliklər problemi qabartmır. Həm də cəmiyyətdə doğrudan da bir problem var. Bu problemi cəmiyyətin müxtəlif peşəsinin belə deyək, öndə gedənləri və ictimai xadimlərin birləşdiyi bir qurum olaraq da açıq ifadə olunur. Yəni, belə bir vəziyyətdə hər kəs həm problemi görməlidir, həm də ondan çıxış yolları mümkünlüyünü görməlidir. Yəni, biz bir siyasi kimliyi olan qüvvə çalışır ki, problemlərin çıxış yollarını öz siyasi ideolojisi çərçivəsində təqdim etsin. Və yaxud da təqdim olunan təklifə həmin tutaq ki, hökumətin yanaşmasında belədir ki, nə dərəcədə hökumətin maraqlarına uyğundur təkliflərin keçməsi və də yaxud da ki, belə bir dərhal ön yargıdan istifadə edir ki, sən bunu siyasi məqsədlərin naminə bu cür səsləndirirsən və cəmiyyətdə əks fikir yaratmağa çalışır. Bir də var, biz istər siyasi partilərə, istər hökumətə münasibətdə bir bəlli bir məsafə almışıq və cəmiyyətin problemlərini real gerçəklikdən qabardaraq təklif və çıxış yollarını göstərmək istəyirik. Biz hesab edirik ki, bunlar həm toplumda, həm siyasi partilərdə bir daha aydın fikir yaratmağa səbəb olacaq və müsbət, pozitiv yəni məsələyə yanaşmağa bir sövq etmiş olacaq. Vətəndaş cəmiyyəti, bayaq özünüz dediniz ki, jurnalistlər, vəkillər bir çoxları təqib altındadır və indiki şəraitdə belə bir platformada toparlanmaq, bir araya gəlmək təhlükəli deyil ki? Yəni, bunları nəzər göz almışsınız mı? Yox, əslində təbii ki, yəni ölkədə nəyin baş verdiyini hər kəs fərqindədir və xüsusən də 2013-cü ildən sonra, son prezident seçkilərindən sonra ölkədə istər siyasi gərginliyin artması, istərsə də vətəndaş cəmiyyətinə qarşı baskıların artması, həbslərlə nəticələnməsi, hesabların bağlanması, yəni sivil toplum qurumlarının, nümayəndələrinin təbii ki, ciddi bir xof yaratma mahiyyəti daşıyan addımlar olub. Amma bütün bunlar onu göstərib ki, fikir söyləyənlər var və o fikir söyləyənlər öz düşüncələrindən, inandıqlarından geri durmur və bunu davam elətdirir. Və hər halda hökumət də anlamamış deyil ki, bu davamlı proseslər məsələnin mahiyyətini həll etmir. Hələ də anlamırsa, o artıq yenə də bir qavrama problemidir. Amma anlama imkanları varsa, real görməlidirlər ki, bu məsələnin çözümü deyil. Yəni, həbslər, hətta həbslərdə illərin sayının artılması əvvəlkilərlə müqayisədə məsələni çözmür. Nə həbsxanada olanların mövqeyini dəyişmir, inamlarını dəyişmir, düşüncələrini, ideyalarını dəyişmir, nə də çöldə olanların bu düşüncələrini dəyişmir. Yəni, bu baxımdan onsuz da bu fəaliyyəti göstərən, mövqeylərini fərdi qayda ifadə edən şəxslər vardır və həmin şəxslər bugün də fəaliyyətlərini davam etdirir. Və həmin şəxslərin bir arada olması, hesab etmirəm ki, onların bu məsələlərin münasibətində nə isə dəyişir. Amma eyni zamanda hökumət də anlamalıdır ki, bizim bir arada yığışmamız, yəni bir arada olmamız və bir arada fikir səsləndirməmiz kim üçünsə qorxu yaratmır. Bu, əksinə problemlərin çıxış yollarını, əksinə cəmiyyətdə böhrandan çıxış yollarını və cəmiyyəti ümitsizlikdən bir gələcəyə inama belə deyək, sövq edən və yaxud da təşviq edən davranışlar olacaq və hökumət nə qədər gec deyil, bu reallıqları anlamalıdır və əksinə bizim səsləndirdiyimiz fikirləri də əgər Azərbaycanın biz gələcəyini düşünürsə, cəmiyyətin gələcəyini düşünürsə, ölkənin taleyi həll edici məsələdirsə, o da məsuliyyətini anlamalıdır ki, buradan çıxış yolu bunları məhv etməkdən keçmir. Yəni, çünki onsuz da məhv olması mümkündür. Bu günləri Akif üzərinə bir baskı olacaqsa, sabah Akifin yerinə Məmməd prosesi olacaq. Məmmədə baskı olacaqsa, onun yerinə günlərə
prosesdə iştirak edəcək, misal olaraq çəkirəm. Hı-hı. Yəni, ona görə biz nə bugünkü gündə fəaliyyətimizdə xüsusi olaraq qeyri-qanuni və ölkənin konstitusiyasına zidd bir fəaliyyətlə məşğul deyilik. Eyni zamanda da istər sabitliyi, istərsə də belə deyək, hansısa bir kimsənin hüquqlarını pozma istiqamətində fəaliyyət göstərmək niyyətimiz yoxdur. Yəni, bizim məqsədimiz ölkənin problemlərinə real baxışımızı ifadə etməkdir və bundan çıxış yollarını göstərməkdir. Və bu bizə istər konstitusiyanın verdiyi imkandır, istərsə bununla bağlı hökumətin də ən yüksək nöqtəsində, ən yüksək vəzifəsində olan rəsmlərin də geniş ictimaiyyətə, indi nə dərəcədə o fikirlərinə reallıqda əməl edirlər, o artıq onların məsuliyyətidir. Amma ən azından onların da rəsmi də olsa, formal da olsa etiraf etdiyi prinsiplər çərçivəsində fəaliyyət göstərir. Son sualı vermək istəyirdim, amma mümkün qədər, çünki vaxtımız artıq yekunlaşmaq üzrədir. Belə deyək, manifesti imzalayan 26 vətəndaş cəmiyyətinin üzvünün imzasını gördük biz həmin manifestdə. Nədənsə həbsdə olan vətəndaş cəmiyyətinin üzvləri və mühacirətdə olan vətəndaş cəmiyyətinin üzvləri, hansı ki baskı altında ya həbsdə, ya da ki mühacirətdə onların imzasına biz həmin manifestdə rast gəlmədik. Üzvlüklə bağlı, sizə qoşulma ilə bağlı vəziyyət necə olacaq? Yəni, müraciətlərə necə yanaşacaqsınız? Qeyd etdiyim kimi, təbii, yəni bu səsləndirilən suallar və fikirlər aktualdır və bizim də gündəmizdə olan mövzulardır. Amma yenə belə əfvinizə sığınaraq onu ifadə etmək istəyirəm ki, yəni çox bir qısa bir zamanda biz bunu bir araya gəlmişik və birgə ilkin bəyanımızı elan etmişik. Amma eyni zamanda əsasnaməmizi də qəbul etmişik. Əsasnaməmizdə üzvlük məsələsi qapadılmayıb və bizim fəaliyyətimiz bir qapalı çərçivədə fəaliyyət göstərmək niyyətində deyilik və məqsədlərimizdən üst-üstə düşən və qeyd etdiyim kimi qırmızı çizgilərimizdən, qırmızı xətlərimizdən fikirləri və fəaliyyəti üst-üstə düşən şəxslərlə bir arada olmağı təbii ki, məmnuniyyətlə və xoşməramla qarşılayarıq və bunu həm də arzu edirik. Mövcud durumda təbii ki, bir praktik problemlər də var. İstər həbsdə olanlar, istərsə də ölkədən kənarda olan şəxslərin bir praktik bir rabitə, ünsiyyət problemimiz də var. Amma eyni zamanda onlarla məsələlərin necə həlli istiqamətində də yekun qərarımız yoxdur. Amma yekun qərarımız ondan ibarətdir ki, qeyd etdiyim kimi, biz bu şərt, dediyim tələblər çərçivəsində manifesti qəbul edən və əsasnamənin şərtlərini qəbul edən üzvlərin bu sivil toplum platformasına üzvlüyə qəbulunu davam etdirmək niyyətindəyik. Amma bunun üçün qayda belədir ki, konsensus olmalıdır. Yəni, müraciət edən şəxs arzu və istəyini bildirir, manifesti qəbul edir, əsasnaməni qəbul edir. Bundan sonra qurumun yaradıcıları konsensus razılığı əsasında həmin şəxsin üzvlüyə qəbulunu yekunlaşdırmalı, qərar verməlidir. Yəni, bu istiqamətdə açıq deyim, yəni gündəmizdə olan məsələlərdir. Həm ölkədən mühacirətdə olan real fəaliyyət olmuş və yaxud da ki, ictimaiyyət üçün çox mühüm əhəmiyyətli olan şəxslərin, həm də qeyd etdiyiniz kimi həbsxanada olan şəxslərlə bu bizim fəaliyyətlə əlaqələndirilməmizi, birgə koordinə məsələlərimizi müzakirə edəcəyik və yəqin yaxın günlərdə bu istiqamətdə fikirlərimiz ictimaiyyətə bəlli olacaq. Təşəkkürümü bildirirəm, Hakim bəy. Son nəsə demək istəyirsiniz? Yox, yəni bu həm də eyni zamanda yeni üzvlərlə bağlı olacaq ki, çünki artıq bizim səsləndirdiyimiz məsələlərə bir maraq göstərən ictimaiyyətin fəal üzvləri də var ki, və yaxud da ki, üzvlərimizin içərisində kimlərin qoşulması təklifi səsləndirir. Amma bu birgə müzakirə əsasında və konsensusdan gəlmiş qərar əsasında olacaq. Mən təşəkkür edirəm dəvət üçün. Evet, gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün qonağımız Sivil Toplum Platformasının sözçüsü Akif Qurbanov idi. Aktual verilişi burada yekunlaşır. Növbəti görüşlər edək.